Salam uşaqlar və böyüklər, xanımlar və cənablar. Bu dərsimizdə də biz tələffüz qaydalarının davamını edirik. Yəni, bir neçə hərf birləşmələrini öyrənmişik. Gəlin, davam edək. Tələffüz qaydalarının növbəti dərsi. Deməli, biz bu hərf birləşmələrini, yəni EA, double E, double O, double O və K, OU, OW bu hərf birləşmələrinin ilk öncə necə oxunduğuna baxaq. Deməli, EA və EE hərf birləşməsi E, uzun E kimi oxunur. Bu sözlərdə be, been, seen, tree, three, fee, bean, seen, green, teeth, meet, speed, sheep, feel, keep, sleep. EA birləşmələrdə P, T, C, eat, meet, read, kneel, sit, please, each, clean, teach, rim, read. Sonra double O və K hərf birləşməsi U, qısa U kimi oxunur. Məsələn, book, look, book demirik, look demirik, took, nook, rook, cook, stook və double O birləşməsi bu sözlərdə də U kimi oxunur. Yəni, tək double O-dan sonra K hərfi gələndə yoxsa gəldi bu sözlərdə. Foot, would, wool, good, stood. O, U birləşməsi au oxunur bu sözlərdə və digər cərgədə gördüyünüz sözlərdə qısa a oxunur. Yəni, gəlin birinci cərgəyə baxaq. Out, loud, cloud, about, noun, round, count, shout, house, mouse, mouth, south, pound, round, round, found. Gördünüz, fikir verdiniz, hamısında a oxundu. Ancaq bu sözlərdə, yəni növbəti cərgədəki, növbəti sütundakı sözlərdə qısa a oxunur. Adətən uşaqlar bunu qarışdırırlar. Country oxunmalıdır, siz ona country deyirsiniz çox vaxt. Ancaq yadınızda saxlayın ki, bu country deyil, country ölkə sözü. Couple, cousin, double, touch, courage. Bu sözləri yadınızda saxlayın və heç vaxt A kimi oxumayın. Sonra O-dan sonra LD, I-dan sonra LD, IGH, ALL, ASS. Bu ekranda gördüyünüz hərf birləşmələri. Deməli, samit səslər bəzən sait səslərin oxunuşuna təsir edir. O zaman sait səslər qaydalar üzrə oxumur. Yəni, məsələn, old sözündə o hərfi qapalı hecadadır, ancaq açıq hecada kimi oxunur. Yəni, məsələn, cold, fold, hold, bold, gold, told, sold. Eyni cür, məsələn, I, wild, mild, child. Əslində, bu qapalı hecadır, amma oxunur wild, child və yaxud da bu sözlərdə kind, mind, find, blind, bind, rind. Deməli, O və I hərfləri onlardan sonra LD və ND gələrsə həmişə L və I oxunur. Sonra IGH hərf birləşməsində GH oxunmur, I oxunur. Mən çox eşitmişəm, uşaqlar birinci sözü, yəni yüksək, hündür sözünü, high sözünü hiç oxuyurlar. Amma bu hiçdir, yəni sözün oxunuşunu bilməyəndə bunu bu cür oxuyurlar. Əslində bu high-dir. Say, night, flight, night, might, tight, light, right,
bright. Sonra E hərfindən sonra double S gələrsə və yaxud da ST gələrsə, SK gələrsə, NT, TH bu birləşmələrdən sonra uzun A oxunur. Yəni dediyimiz class, pass, glass, grass, brass. Gördünüz hamısında uzun A oxundu. Sonra ST gələndə fast, past, cast, vast, must. Bu bildiğimiz modal fiil must değil. Ask, task, bask, basket, mask, plant, grant, can't, shan't, branch, bath, path, father. Hamısında uzun A oxudum. Siz də hərdən videonu pauza edib bu səsləri məşq edin. Çoxlu-çoxlu dedikcə yadınızda qalacaq. E-dən sonra double L gələrsə O oxunur. Yenə də eyni şəkildə O sözünü çox adam O deyir. Ancaq call sözünü çox uşaq call deyir, kel deyir. Amma uzun O olmalı. All, call, small, stall, ball, tall, fall, wall. Sonra E hərfi W-dan sonra O oxunur. Was, want, wash, watch, what, quality. Gördünüz? Yəni want deyil, was deyil. Və AR hərf birləşməsi W-dan sonra O, uzun O oxunur. War, warm, worship, worn, quarter, quart. Xahiş edirəm, bu sözləri bir neçə dəfə oxuyun. Ekranda gördüyünüz sözlər ən çox işlənən bu birləşmələrdə olan sözlərdir. Ona görə bunları çox məşq edin, yadınızda qalsın. Sonra V-dən sonra O hərfi gələndə qısa A ya da U oxunur. Qısa A oxunan misallara baxaq. One, wonder. Win sözünün keçmiş zamanı. Qalib gəldi. Və wonder. I wonder. Mənə maraqlıdır. İkinci sütunda gördüyünüz isə U oxunur. Wolf, canavar sözü. Woman, qadın sözü. Woman. Sonra OR hərf birləşməsi. V-dən sonra Ö oxunur. Bu çox oxşayan hərf Ö-dür. Səs. Work, word, world, worm. O birləşməsinin au oxunduğu. How, now, cow, down, town, clown, brown, crowd, flower, power, tower. Bu sözlərdə isə OW hərf birləşməsi au oxunur. Row, own, slow, grow, snow, glow, show, throw, no. Demək biz nə edirik? Bu videoya bir neçə dəfə baxırıq, səsləri bir neçə dəfə təkrarlayırıq. Sözləri oxuyuruq, dalbadal yadımızda qalsın. Bunları öyrənirik, gələn dərslərimizdə də görüşürük. Sağ olun.